Salam əziz tələbələr, sizin hər birinizi salamlayıram və etiraf edim ki, doğrudan da sizi çox darıxmışıq. Amma ümid edirəm ki, inşallah evdə qal prinsipinə əməl etmək şərti ilə çox yaxın zamanda bizlər, yəni mən və mənim həmkarlarım sizlərlə görüşəcək və yenidən təhsilimizi davam etdirəcək. Bugün mən sizə mövzularımızdan birini izah edəcəm. Bu, konstitusiyanın yaranması və mahiyyəti barədədir. Mövzu iki sualdan ibarət şəkildə sizə təqdim olunacaq. Birinci sual konstitusiyanın yaranması, növləri, funksiyaları. İkinci sual isə Azərbaycan Respublikası konstitusiyasının inkişaf tarixi barədədir. Birinci sualımızın izahatına başlayaq. Uşaqlar, qeyd edim ki, Konstitusiya sözü ilk olaraq qədim Romada imperator aktlarını, imperator hakimiyyətinin ayrı-ayrı aktlarını ifadə etmək üçün işlədilmişdir. Yəni, imperator öz hakimiyyətini həyata keçirərkən verdiyi əmrləri, sərəncamları konstitusiya adlandırırdı. Elə bu baxımdan imperator hakimiyyətində qəbul edilmiş, verilmiş sərəncamlar, müəyyən aktlar özləri dörd növə bölünür. Bunlar ediktlər, reskriptlər, mandatlar və dekretlərdir. Konstitusiya sözü latın sözüdür. Mənası qurmaq, təsis etmək, yaratmaq deməkdir. Müxtəlif xalqların dilində müxtəlif cür ifadə olunur və yaxud tələffüz olunur. Məsələn, italyanlar konstitusioni, fransızlar konstitution və Azərbaycanda isə əlbəttə bu konstitusiya kimi ifadə olunur. Dünyada ilk konstitusiya 1787-ci ildə Amerika Birləşmiş Ştatlarında qəbul edilmişdir. Və sonralar 1791-ci ildə Polşa və Fransada, 1876-cı ildə Osmanlı İmperiyasında, 1889-cu ildə Yaponiyada və müxtəlif illərdə, təbii ki, müxtəlif dövlətlərdə də qəbul edilmişdir. Konstitusiyanın özünə məxsus xüsusiyyətləri var. Ən birinci təbii ki, xüsusiyyət odur ki, o, ali hüquqi qüvvəyə malik olan, yüksək hüquqi qüvvəyə malik olan əlbəttə əsas qanundur. Konstitusiyanın aşağıdakı hüquqi xassələri var. Birinci xassəsi onun legitimliyidir. Yəni, konstitusiya xüsusi subyekt olan xalq tərəfindən ümumxalq səsverməsi referendum yolu ilə qəbul edilir. İkinci xüsusiyyəti, hüquqi xassəsi konstitusiyanın reallığıdır. Yəni, konstitusiya müddaları, konstitusiya normaları, real ictimai münasibətləri nizamlamalıdır. Növbəti konstitusiyanın hüquqi xassələrindən biri stabillikdir. Yəni, konstitusiya normaları uzun müddət qüvvədə olacaq, qüvvədə olma imkanına malik olmalıdır və nizamladığı münasibətlərə əlbəttə uzun müddət öz nəzarətini saxlamağa bacarmalıdır. Uşaqlar, konstitusiyanın həmçinin dörd mühüm funksiyası var. Birinci funksiya hüquqi funksiyadır. Bu funksiyanın mahiyyəti odur ki, konstitusiya əslində hüquq normalarının sistemidir və o tənzimləmə və qoruma funksiyalar vasitəsilə həyata keçirilir. İkinci funksiya siyasi funksiyadır. Siyasi funksiyaya görə konstitusiya cəmiyyətdəki bütün fərdlərin siyasi sistemdə iştirakını, formalarını, qaydalarını müəyyənləşdirir. Həmçinin hakimiyyətdə olan siyasi qüvvələrin həmin hakimiyyəti əldə etmək üçün hansı sivil formaların olmasını onlara izah edir, siyasi qüvvələrə bu formaları aşılayır. Həm də yadda saxlamaq lazımdır ki, konstitusiya normaları bu siyasi qüvvələr üçün müəyyən imperativlər yaradır ki, onlar bu imperativlərə əməl etmədilər və heç bir halda hüquq pozuntusuna imkan verməməlidirlər. Konstitusiyanın növbəti funksiyası sosial funksiyadır. Bu funksiyaya görə konstitusiya cəmiyyətdəki sosial təbəqələrin ortaq mənafeyini yaradır və həmçinin o konstitusiya normaları ailə, din kimi sosial təsisatlara, analıq, atalıq kimi sosial dəyərlərə təsir edir və onları nizamlamağı bacarır. Konstitusiyanın mühüm funksiyalarından biri də tərbiyəvi funksiyadır. Bu funksiyaya görə konstitusiya insanlarda qanunlara, dövlətə, dövlət rəmzlərinə, yəni bayrağımıza, himnimizə, gerbimizə hörmət hissini aşılayır. Həmçinin insanların özlərində, insan və vətəndaşın bir-birinə qarşı münasibətlərin, normal, səviyyəli münasibətlərin yaradılmasını təmin edir və buna nəzarət edir.
Konstitusiyanın həmçinin qəbul edilmə növünə görə, dövlət quruluş formasına görə müxtəlif növləri var, müxtəlif növləri bizə göstərilir. Məsələn, konstitusiyanın yazılı və şifahi forması var, növü var. Yazılı konstitusiya o konstitusiya hesab olunur ki, uşaqlar, burada konstitusiyanın həmin dövlətin konstitusiyasının əsas mənbəyindən başqa digər yazılı mənbələr də mövcud olur ki, bunlar da həmin əsas qanuna əlavə edilir və bütövlükdə, vəhdət şəklində bu dövlətin konstitusiyasını yaradır. Məsələn, Fransa konstitusiyası. Bu ölkənin konstitusiyası 1958-ci il Fransa konstitusiyasından 1946-cı ildə ləğv edilmiş konstitusiyanın preambulasından və 1789-cu ildə qəbul edilmiş insan və vətəndaş hüquqları bəyannaməsindən ibarətdir. Şifahi konstitusiyalar, konstitusiyanın o növü hesab edilir ki, burada konstitusiya əslində qanunlar, məhkəmə presidentləri və adətlərdən ibarət olur. Müasir dövrdə şifahi konstitusiyanın ən mühüm növü kimi Britaniya konstitusiyasını göstərə bilərik. Lakin onu qeyd edeyim ki, Britaniya konstitusiyası özü də bugünkü gündə müəyyən yazılı mənbələrə istinad edir və onun da tərkibində artıq müəyyən yazılı aktlara rast gəlmək mümkündür. Həmçinin konstitusiyalar qəbul edilmə formasına da görə fərqləndirilir. Məsələn, referendum yoluyla qəbul edilmiş konstitusiyalar. Bu konstitusiyalara biz ən bariz nümunə kimi Azərbaycan Respublikasının konstitusiyasını göstərə bilərik. Nümayəndəli orqan tərəfindən qəbul edilən konstitusiyalar da var. Bu konstitusiyalara Braziliya, Zambiya ölkəsinin konstitusiyasını misal göstərə bilərik. Həmçinin konstitusiyalar oktrayrə olunmuş konstitusiyalar növü də var ki, konstitusiyaların. Bu tip konstitusiyalarda dırnaq arası yaxşı hökmdar öz xalqı üçün müəyyən qanunlar qəbul edir. Əlbəttə ki, burada bu fikrimdəki istehzanı siz başa düşdünüz. Dırnaq arası hökmdar, yaxşı hökmdar özü müəyyən qanunlar qəbul edərkən öz vətəndaşlarına heç bir hüquqlar və azadlıqlar tanımır. Bundan başqa konstitusiyalar dövlət quruluş formasına görə də fərqləndirilir. Məsələn, elə konstitusiyalar var ki, onlar unitar dövlət quruluşuna malik olan dövlətlərin konstitusiyalarıdır. Və yaxud federativ quruluşlu dövlətlərin konstitusiyaları, hətta federasiya subyektlərinin konstitusiyalarını da biz misal göstərə bilərik. Beləliklə, konstitusiya çox mühüm dövlət əhəmiyyətli aktdır və dövlət həmişə konstitusiya normalarının təminatına öz nəzarətini həyata keçirir və ölkənin bütün qanunvericilik sistemi məhz konstitusiya əsasında hazırlanır. İndi uşaqlar, bizim ikinci növbəti sualımız gəlir. Bəs baxaq, Azərbaycan Respublikasının konstitusiyası hansı inkişaf tarixinə malikdir və həmin konstitusiyanın hansı prinsipləri var? Əlbəttə, biz hamımız bilirik ki, Azərbaycan Respublikası uzun illər Sovet Sosialist Respublikalar İttifaqının tərkibində olan müttəfiq respublika, 15 müttəfiq respublikalardan biri idi və təbii ki, Azərbaycan dövlətinin ilk konstitusiyası məhz Azərbaycan SSR-inin dövründə Azərbaycan Sovet Sosialist Respublikasının mövcud olduğu dövrdə qəbul edilmişdir. Beləliklə, ilk Azərbaycan konstitusiyası 1921-ci il 29 may tarixində 1-ci Ümum Azərbaycan Sovetlər Qurultayında qəbul edilmişdir. Bu konstitusiya özündən sonraki konstitusiyalar üçün sovet prinsiplərinin başlanğıcını qoyan konstitusiya oldu. Və sonralar növbəti konstitusiyalar 1927, 1937, 1978-ci illər konstitusiyaları qəbul edildi. 1978-ci il konstitusiyası özündən əvvəlki sovet konstitusiyalarından fərqli olaraq insanlara və vətəndaşlara müəyyən hüquqlar, azadlıqlar verdi. Lakin, məsələn, mədəni hüquqlar, sosial hüquqlar, iqtisadi hüquqlar verirdi. Lakin, həmin hüquqların konstitusiyon təminatı mexanizmini qətiyyən işləyib hazırlamamışdı.
Beləliklə, uşaqlar, 1991-ci il 18 oktyabr tarixində Azərbaycan Respublikası dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etdi və bununla bir növ biz bütün dünyaya öz müstəqilliyimizi bəyan etdik. Bir qədər sonra Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan, müstəqil Azərbaycan dövlətinin yeni demokratik konstitusiyası hazırlanmağa başladı və bu 1995-ci il 12 noyabr tarixinə təsadüf etdi ki, ümumxalq səs verməsi referendum yolu ilə xalq öz konstitusiyasını, demokratik konstitusiyasını qəbul etdi. Deməli, həmin konstitusiya bir qədər sonra, yəni bir neçə gün sonra 27 noyabr tarixində ümumxalq səs verməsinin nəticələri rəsmi şəkildə dərc edildikdən sonra qüvvəyə mindi. Deməli, bir daha təkrar edirəm, Azərbaycan dövlətinin konstitusiyası 1995-ci il 12 noyabr tarixində qəbul edilmiş və 27 noyabr tarixində qüvvəyə minmişdi. Uşaqlar, mən burada bir haşiyə çıxmaq istərdim. Əminəm ki, bir Azərbaycan vətəndaşı kimi hamınızın evində Azərbaycan dövlətinin konstitusiyası, yəni bizim əsas qanunumuz və təbii ki, bayrağımız mövcuddur və hesab edirəm ki, bu bir Azərbaycan vətəndaşı kimi bizim vəzifəmizdir. Borcumuzdur, həm də vəzifəmizdir ki, biz bu atributları həmişə öz evimizdə saxlayaq. Konstitusiyamızın niyyətləri, yəni Azərbaycan Konstitusiyasının başlanğıc hissəsində Azərbaycan Respublikası Konstitusiyasının niyyətləri verilmişdir. Yenə təkrar edirəm uşaqlar, həm də bu niyyətləri bilmək Azərbaycan vətəndaşı kimi hər birimizin borcudur. Məsələn, həmin deməli, səhifədə, həmin hissədə göstərilir ki, Azərbaycan xalqı öz çoxəsrlik dövlətçilik ənənələrinə sadiq olaraq 1991-ci il 18 oktyabr tarixində qəbul edilmiş dövlət müstəqilliyi aktındakı prinsiplərə istinad edərək, prinsiplərə əsaslanaraq öz niyyətlərini, ülvi niyyətlərini bəyan edir. Azərbaycan Konstitusiyasının niyyətləri aşağıdakılardır. İlk olaraq Azərbaycan dövlətinin müstəqilliyi, ərazi bütövlüyünü, suverenliyini qorumaq, konstitusiya, ikinci niyyət konstitusiya quruluşu çərçivəsində demokratik quruluşa təminat vermək, üçüncü vətəndaş cəmiyyətini bərqərar etmək, növbəti niyyətimiz xalqın iradəsinin ifadəsi kimi qanunun aliliyini təmin edən hüquqi dünyəvi dövlət qurmaq, sonra iqtisadi, sosial dəyərlərə uyğun olaraq, dəyərlərə riayət edərək insan və vətəndaşın layiqli həyat səviyyəsini təmin etmək və ümumbəşəri dəyərlərə sadiq olaraq bütün dünyaya dünya xalqları ilə sülh, əmin-amanlıq, dostluq şəraitində yaşamaq və bunu təmin etmək üçün fəaliyyət, qarşılıqlı fəaliyyət göstərmək. Uşaqlar, bu niyyətlər, bu ülvi niyyətlər əlbəttə ki, Azərbaycan Konstitusiyasının bütün mahiyyətini açır və bunları öyrənməklə biz öz konstitusiyamızı və konstitusiyamızdan doğan konstitusion hüquq və vəzifələrimizi həmçinin öyrənmiş oluruq. Konstitusiyamızın birinci maddəsi xalq hakimiyyəti adlanır. Həmin maddədə göstərilir ki, Azərbaycan dövlətində hakimiyyətin yeganə mənbəyi Azərbaycan xalqıdır. Azərbaycan xalqı dedikdə Azərbaycan dövlətinin ərazisində və ondan kənarda yaşayan Azərbaycan qanunlarına tabi olan vətəndaşlar başa düşülür. Həmçinin konstitusiyamızın digər maddəsi, yəni ikinci maddəsi Azərbaycan xalqına öz sərbəst və müstəqil şəkildə müqəddəratını həll etmək və həmçinin öz dövlət idarəetmə formasını yaratmaq imkanını tanıyır. Və bununla bağlı xalqa suverenlik, xalqın suverenliyini təmin edir. Həmçinin xalqa suverenlik hüququnu tanıyır. Xalqın suverenliyini tanıyır. Həmçinin həmin maddədə göstərilir ki, Azərbaycan xalqı öz suveren hüquqlarını ümumxalq səs verməsi referendum və ümumi bərabər birbaşa seçki hüququ əsasında sərbəst, gizli və şəxsi səs vermə yolu ilə həyata keçirir.
seçki yoluyla həyata keçirir. Beləliklə uşaqlar, konstitusiyamızın müvafiq maddəsi, 7-ci maddəsi var ki, orada Azərbaycan dövlətinin xüsusiyyətləri, Azərbaycan dövlətçiliyini xarakterizə edən mühüm xüsusiyyətlər verilmişdir. Məsələn, həmin maddənin 1-ci bəndində göstərilir ki, 7-ci maddənin əgər 1-ci bəndinə nəzər salsa, bax bu hissədə göstərilir ki, Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi və unitar respublikadır. Azərbaycan dövlətinin demokratikliyi dedikdə, yəni xalqa demokratik hüquqlar tanıyan, xalqa hüquq və azadlıqlar verən bir dövlətdən söhbət gedir. Lakin mən əvvəlcə demokratiya haqqında müəyyən fikirlərimi sizinlə bölüşüm. İlk dəfə demokratiya sözü Fukidit tərəfindən işlədilmişdir və bu söz Yunan sözdür. Mənası demos, xalq, kratos hakimiyyət deməkdir, yəni xalqın hakimiyyəti. Əslində demokratiya sözünə müxtəlif mütəfəkkirlərin baxışları fərqlidir. Məsələn, Fukidit özü demokratiya sözünü çoxluğun hakimiyyəti kimi adlandırırdı. Montesquieu-yə görə demokratiya dedikdə o dövlət demokratik dövlət hesab olunur ki, orada hakimiyyətin yeganə mənbəyi təbii ki, xalq olsun. Azərbaycan dövləti də bu tip dövlətlərdən biridir. Yəni, bayaq qeyd etdiyim kimi, konstitusiyamızın elə ilk maddəsində göstərilir ki, Azərbaycan Respublikasında dövlət hakimiyyətinin yeganə mənbəyi Azərbaycan xalqıdır. Və demokratik dövlətin özünə məxsus prinsipləri var ki, biz bu prinsipləri Azərbaycan dövlətçiliyinə də aid edirik. Yəni, insan və vətəndaşa hüquq və azadlıqlar verilməsi, şəxsiyyət azadlığının təmin edilməsi, insanların pozulmuş hüquq və azadlıqlarının bərpa edilməsi və yaxud insan hüquq və azadlıqlarını hər cür qanuna zidd hərəkətlərdən, hüquq pozuntulardan müdafiə edilməsi, çox partiyalıq təmin edilməsi, çox fikirlilik, yəni pluralizmin təmin edilməsi, məhkəmə hakimiyyətinin müstəqilliyi, məhkəmə hakimiyyətinin ədalətli, qərəzsiz qərarlar qəbul etməsinin təmin edilməsi, bax, bütün bunlar demokratik dövləti xarakterizə edən mühüm xüsusiyyətlərdən biridir. Həmin maddədə həmçinin göstərilir ki, Azərbaycan dövləti hüquqi dövlətdir. Yəni, onun xarakterik xüsusiyyətlərindən biri hüquqilikdir. Biz həm də bu ifadəyə konstitusiyanın niyyətlərini izah edərkən dedik ki, xalqın iradəsinin ifadəsi kimi qanunun əaliliyini təmin edən hüquqi dövlətin qurulması. Uşaqlar, hüquqi dövlət o dövlət hesab olunur ki, o fəaliyyətinin bütün sahələrini hüquqla məhdudlaşdırsın. Yəni, dövlət və hüquq arasında elə bir vəhdət olsun ki, dövlət müəyyən münasibətləri yalnız hüquqla realizə edə bilsin və hüquq normaları da əslində dövlətin bütün sahələrini tam şəkildə nizamlamağı bacarsın. Hüquqi dövlətin aşağıdakı prinsipləri var. Mən onu da etiraf edim ki, siz bu prinsipləri mütləq bilməlisiniz və həm bir vətəndaş kimi, həm də bir tələbə kimi ki, siz yaxınlarda keçiriləcək imtahanlarda da həmin qarşınıza çıxan testdə bu niyyətləri görəcəksiniz. Beləliklə, hüquqi dövlətin niyyətləri aşağıdakılardır. İlk olaraq qanunun aliliyinin təmin edilməsi, hakimiyyət bölgüsü prinsipinin təmin edilməsi, hamının qanun qarşısında bərabərliyi, insan və vətəndaşın layiqli həyat səviyyəsinin təmin edilməsi, real təminatı, məhkəmə hakimiyyətinin müstəqilliyi və nəhayət qarşılıqlı məsuliyyət, şəxsin dövlətin şəxs qarşısında məsuliyyəti. Ki, bu prinsiplər hüquqi dövləti xarakterizə edən mühüm prinsiplərdir. Uşaqlar, 7-ci maddədə həmçinin Azərbaycan dövlətinə xas olan, xarakterik olan əlamətlərdən biri kimi dünyəvilik də göstərilmişdir. Dünyəvilik dedikdə göstərilmişdir. Yəni, həm də biz niyyətlərdə də bayaq dedik, yenə təkrar edirəm, konstitusiya çərçivəsində demokratik dövlət qurmaqla bərabər
Xalqın iradəsinin ifadəsi kimi qanunun aliliyini təmin edən, həm də dünyəvi dövlətin qurulması. Deməli, dünyəvi dövlət dedikdə, dünyəvilik prinsipi ümumiyyətlə bir dövlətin dinə münasibəti zəminində yaranır. Yəni, biz əgər tarixi inkişafa nəzər salsaq, görərik ki, doğrudan da həmişə din və dövlət arasında, yəni qədim dövrlərdən bəri fikir versək, nəzər salsaq, görərik ki, din və dövlət arasında çox böyük vəhdət olmuşdur. Və bəzi dövlətlərdə hətta din hakimiyyəti belə üstələnmək gücünə malik olmuşdur. Lakin getdikcə insan və vətəndaşa fikir və söz azadlığı verilir və şəxsiyyətin müstəqilləşməsi prosesi, həmçinin dövlətin idarəetmə formasındakı köklü dəyişikliklər əslində dövlət və din arasındakı bu vəhdətdə müəyyən sədlər yaradır vəhdətdə və beləliklə dövlət və din arasında ayrılıq meydana gəldi. Hətta elə dövlətlər var idi ki, artıq bu tip dövlətlərdə dinin dövlət üzərində, hakimiyyət üzərindəki gücü itirilməyə başladı. Bizim dövlətimiz də dünyəvi dövlətdir. Yəni, Azərbaycan dövlətinin dünyəviliyi yalnız 7-ci maddədə deyil, Konstitusiyanın bir neçə müddalarında göstərilmişdir. Həmçinin, deməli, 18 və Konstitusiyamızın Azərbaycan Respublikası Konstitusiyasının 18-ci və 48-ci maddələrində isə konkret olaraq Azərbaycan dövlətinin dünyəvilik xarakteri izah olunmuşdur. Məsələn, 18-ci maddəyə nəzər salaq, Konstitusiyamızın 18-ci maddəsi din və dövlət adlanır. Bu maddədə deyilir ki, Azərbaycan dövlətində, Azərbaycan Respublikasında din dövlətdən ayrıdır və bütün dini etiqadlar qanun qarşısında bərabərdir. Bu deməkdir ki, uşaqlar, Azərbaycan dövlətində rəsmi elan edilmiş din yoxdur. Doğrudur. Əslində, cəmiyyət üzvlərinin böyük əksəriyyəti İslam dininə etiqad edir, lakin bu din özü də ölkəmizdə rəsmi şəkildə elan edilmiş din deyil. Sonra həmin maddədə göstərilir ki, deməli, insan ləyaqətini alçaldan, insanpərvərlik prinsiplərinə zidd olan dinlərin yayılması və təbliğatı qadağandır. Həmçinin həmin normada verilir ki, dövlət təhsil sistemi dünyəvidir. Yəni, bu deməkdir ki, ölkəmizdə təhsil və din bunlar bir-birindən ayrıdır. Doğrudur. Din müasir dövrdə o qədər də yəni dövlətlər üçün əhəmiyyətini itirməmişdir. Çünki indiki müasir dövrdə din əslində mənəvi dəyərlərin yeni nəslə ötürülməsi üçün çox böyük vasitədir və elə dövlətlər var ki, elə müasir dövrdə din əsasında birləşirlər. Məsələn, Ərəb dövlətləri vahid şəkildə birləşməsinin, Ərəb dövlətlərinin vahid şəkildə birləşməsinin əsasını İslam dini təşkil edir. Konstitusiyamızın 48-ci maddəsi isə vicdan azadlığı adlanır. Həmin maddədə göstərilir ki, hər kəsin vicdanı azadlığı vardır. Bu maddənin, bu normanın mahiyyəti ondan ibarətdir ki, yəni, biz dinə münasibətimizi özümüz müstəqil müəyyənləşdirməliyik. Yəni, heç kəsi hansısa dinlə məşğul olmağa məcbur etmək və yaxud hansısa dinə etiqad etməməyə məcbur etmək mümkün deyil. Çünki həmin şəxsin Konstitusiyanın 48-ci maddəsi ilə verilmiş vicdan azadlığı mövcuddur. Dini mərasimlərin yerinə yetirilməsi ictimai qaydanı pozmursa və ictimai əxlaqa zidd deyilsə sərbəstdir. Həmçinin həmin maddədə göstərilir ki, dini etiqad və əqidə hüquq pozuntularına bəraət qazandırmır. Bu deməkdir ki, biz hansısa bir dinə dinlə məşğul olaraq etiqad edərək və yaxud öz dini etiqadımızdan istifadə edib hansısa bir hüquq pozuntusuna yol verəcək və düşünəcək ki, dini etiqadımızdan istifadə etməyimiz bizi bu hüquq pozuntusunun yaratdığı nəticələrdən məhrum edəcək, əlbəttə belə bir şey yoxdur. Çünki, yenə təkrar edirəm, normada göstərildiyi kimi dini etiqad və əqidə hüquq pozuntusuna bəraət qazandırmır. Konstitusiyamızın 7-ci maddəsində Azərbaycan dövlətini xarakterizə edən əlamətlərdən biri də unitar
dövlət olmasıdır. Unitar sözü vahid, latın sözüdür, mənası vahid tək deməkdir. Unitar dövlətin və yaxud unitarizmin ən mühüm əlaməti odur ki, dövlətin ərazisi ayrı-ayrı inzibati ərazi vahidlərindən ibarət olur və həmin ərazidə muxtariyyət verilmiş qurum, vilayət, dairə, mahal olur. Məsələn, Azərbaycan dövləti unitar dövlətdir və Naxçıvan Muxtar Respublikası Konstitusiyamızın 134-cü maddəsinin 1-ci bəndində göstərildiyi kimi Azərbaycan Respublikasının tərkibində muxtar dövlətdir. Unitar dövlətə xas olan digər əlamətlər odur ki, vahid, həmin bu tip dövlətlərin vahid konstitusiyası olur, vahid məhkəmə hüquq sistemi olur, vahid pul, maliyyə, kredit sistemi olur, həmçinin vahid vətəndaşlığı olur, vahid silahlı qüvvələrini yaradır, həmçinin dövlət başçısı dövləti adından yalnız çıxış etmək hüququna malik olan digər dövlətdə, beynəlxalq aləmdə onu təmsil etmək hüququna malik olan şəxs olur. Beləliklə, uşaqlar, bu bugünkü mövzumuzda biz Azərbaycan Konstitusiyasının xüsusiyyətlərini, inkişaf tarixini aydınlaşdırdıq və sonda mən konstitusiyamızı bu cür şərh edərdim. Azərbaycan Respublikasının Konstitusiyası dövlətin ali yüksək hüquqi qüvvəyə malik olan qanunudur və qanunu olub xüsusi qaydada qəbul edilən və dəyişdirilən elə bir sənəddir ki, bu sənəd dövlətin bütün quruluşunu, siyasi sistemini, insanların mənəvi həyatının əsaslarını, vətəndaşların hüquqi vəziyyətini, dövlətin idarə etmə formasını, dövlət hakimiyyət orqanlarını müəyyən edən, nizamlayan sənəddir. Həmçinin onu da qeyd etməliyəm ki, ölkəmizdə konstitusiya ən yüksək hüquqi qüvvəyə malik olan və birbaşa hüquqi qüvvəyə malik olan normativ hüquqi akt kimi mütləq onun normalarının pozulmazlığının qarşısını almaq üçün ölkəmizdə Konstitusiya Məhkəməsi fəaliyyət göstərir və Konstitusiya Məhkəməsinin qarşıya qoyduğu başlıca prioritet məsələ ölkədə qəbul edilmiş bütün qanunvericilik sisteminin və Konstitusiya hüquq münasibəti subyektlərinin Konstitusiya uyğun fəaliyyətinə nəzarət etməkdir. Bir də onu qeyd edim ki, uşaqlar, bizim konstitusiyamız Azərbaycan vətəndaşlarına hüquqlar və azadlıqlar verir və həm də onun təminatı mexanizmini işləyib hazırlamışdır. Məsələn, təsadüfi deyil ki, konstitusiyamızın 71-ci maddəsində deyilir ki, insan və vətəndaş hüquq və azadlıqlarını qayğı göstərmək, qorumaq bütün qanunvericilik, icra və məhkəmə orqanlarının borcudur. Uşaqlar, konstitusiyamızın yaranması haqqında inkişaf tarixi ilə bağlı mövzumuzu yekunlaşdırıram. Biz inşallah növbəti dərslərdə sizlərlə görüşəcəyik və çox istərdim ki, bu mövzu ilə bağlı hansı suallar sizi maraqlandırırsa, günün istənilən saatında mənə istiqamətləndirin, WhatsApp vasitəsilə telefonuma göndərə bilərsiniz və mən bundan qeyd edim ki, çox məmnun olacağım və çalışacağım ki, sizin suallarınızı cavablandırım. Bir daha diqqətinizə görə təşəkkür edirəm və növbəti dərsdə görüşmək ümidi ilə sizdən ayrılıram. Sağ olun.